Ölkə ərazisində hökm sürən qeyri-sabit hava bölgələrdə həyatı iflic edib. Bir neçə kəndin rayonla əlaqəsi tamamilə kəsilib. Bəzi kəndlərdə isə sel suları səbəbindən insanlar köməksiz vəziyyətdə qalıb. Yağan leysan yağışları nəticəsində İsmayıl rayonunun bir neçə kəndi ilə, əsasən də Əhənd və Qoydan kəndlərinin rayon mərkəzi ilə əlaqəsi tamamilə kəsilib. İsmayıl rayon icra hakimiyyətinin Əhənd kəndi inzibati ərazi dairə üzrə nümayəndəsi Vüqar Bəşirov bildirib ki, hazırda Qoydan kəndinə giriş-çıxış mümkün deyil. Sakinlər kənddən çıxa bilmir, çünki kəndə gedən yolları sel aparıb. Girdimanın qolu olan Siyəri çayı daşdığı üçün ətrafı lil basıb. Bundan əlavə torpaq sürüşməsi olduğu üçün bütün yollar bağlanıb. Qeyri-sabit hava səbəbindən kəndlərin elektrik enerjisi də kəsilib. İntensiv yağan yağışlar nəticəsində Lənkəran rayonunun Narbağı, Astara rayonunun Təngərüd və Maşxan kəndlərində də bəzi fərdi yaşayış evləri və həyətyanı sahələr də su basmaya məruz qalıb. Nəticədə kənd sakinləri köməksiz vəziyyətdə qalıb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə əraziyə cəlb olunan xilas edicilərin köməyi ilə vətəndaşlar təxliyə edilib. Müvafiq təhlükəsizlik tədbirləri görülüb. Qeyd olunan yaşayış məntəqələrindən 4-ü uşaq olmaqla ümumilikdə 11 nəfər təxliyə olunub. Bundan əlavə Hacıqabıl rayonunun 2-ci Udullun kəndində də su basma nəticəsində evdə köməksiz vəziyyətdə qalan bir nəfər Hacıqabıl rayon yanğınla mühafizə hissəsinin yanğın söndürənləri tərəfindən təxliyə edilib. Həmçinin mülki müdafiə qoşunlarının xilas ediciləri tərəfindən Qəbələ rayonunun Solğuca kəndi yaxınlığında çayda suyun artması səbəbindən çay yatağında qalan içərisində 4 nəfərin olduğu minik avtomobilinin çıxarılması üçün müvafiq köməklik göstərilib. Diana Cəlali, Space Xəbər.